Sumqayıt şəhər 11 saylı orta məktəbin 23 nəfər müəllim köməkçisi Təhsil Nazirliyinin qarşısında aksiya keçirib. Aksiya iştirakçıları inklüziv təhsil layihəsində işlədiklərini və sentyabrdan işdən azad olunduqlarını bildiriblər. Bizə bildirirlər ki, 2009-dan sizin layihəniz başa çatıb, ancaq biz 2016-cı ilə qədər işləmişik. Bizə bildirirlər ki, siz 2005-ci ildə 3 nəfər, 2007-ci ildə 2 nəfər olmaq şərtindən 5 nəfər layihəyə cəlb olunmalıydı. Lakin siz artırılaraq illər uzunu, qeyri-qanunu artırılmışsınız. Mən bildirmək istəyirəm ki, əgər bu 11 ildə bu qanunsuzluğu bunlar görməyiblərsə, təhsil şöbəsi, hüquq şöbəsi, maliyyə şöbəsi, kadrlar şöbəsi bunu görmürdülərmi? Hər birimizin ştatı Maliyyə Nazirliyində təsdiqlənib. Elə müəllimələrimiz var ki, içində məndə olmaqla 99-cu ildə, 97-ci ildə işə qəbul olunublar. Onlarla müddətsiz müqavilə həmin ildə bağlanıb. 2011-də həmin layihəyə cəlb olunmuşuq. Neçə yerdən soruşulub, Təhsil Nazirliyindən də deyilir ki, yəni, biz müddətsiz müqavilə üzrə yerləşməliyik hansısa məktəblərə. Niyə yerləşdirmirlər? Müddətsiz müqaviləmizi pozub, müddətli eləmək istəyirlər. Pedagoji işçilər deyiblər ki, onlara işdən azad olunmaqla bağlı əmrləri də verilmir. İşlədikləri məktəbdə əqli və fiziki məhdudiyyətli 56 şagird təhsil alır. Uşaqlar hazırda müəllim köməkçisi olmadan təhsillərinə davam edirlər. Mehriban xanımın şəxsi təşəbbüsü ilə açılan layihə niyə məhz Sumqayıtda bağlanır? Bizdən bircə fəaliyyət göstərən, Bakıda olan məktəblər fəaliyyətini davam elətdirir. Lakin bizə deyirlər ki, Sumqayıtda bağlanır. Tamam, bağlanılırsa bizi işlə təmin olmaq, Ceyhun Bayramov məktubundan bizə yazılıb ki, alternativ işlə təmin olmaq. Hələ üstündən 2-3 ay keçir, bizi heç bir işlə təmin eləmirlər. Əraziyə polis işçiləri cəlb olunub. Polislər etirazçıları qəbul otağına yönləndiriblər. Təhsil Nazirliyinin mətbuat xidmətinin rəhbəri Cəsarət Valihov mətbuatın iştirakı olmadan şikayətçilərin qəbul olunacağını deyib. Gəlirsiniz, gəlin. Gəlir. Məhsələ ehtiyac olsun, gəlin. Yola da gəlir, tam bir yerdə. Gəlin, biz də. Gəlin. Biz yenə iştirakçımız mümkündür mü yoxsa? Xanımlarla söhbət eləyəcəyik. Burada xanımlarımız və müvafiq şöbələrin rəhbərlərini danışacaq. Araşdırma aparmandan sonra onlara cavab verəcək. Sizə bir açıqlama verəcəyəm. Sağ olun. Burası studiyada olacaq. Şikayətçilərin Nazirliyinin İnsan Resursları Şöbəsinin müdür müavini Eşqi Bağırov qəbul edib. O bildirib ki, Azərbaycanda xüsusi qayğıya ehtiyacı olan uşaqların təhsilinin təşkili üzrə inkişaf proqramı 2005-2009-cu illərə əhatə edib. Hazırda proqramın müddəti bitib. Buna görə də pedagoji işçilər işsiz qalıb. Bizə dedilər, işlə təmin eləyəcəyik. Yəni, saat bölgüsüdə hər öz ixtisası üzrə çalışacaq, təmin eləyək sizi. Amma müddətli, may ayına qədər. May ayında yenə işsiz sayılırıq da. Yəni, ged imtihan ver, kurslara göndəriləcək, təzədən imtihan verəcək. Əgər o keçid balını toplamasaq, yenə işsiz sayılırıq biz.